Florid çox zaman içməli suya əlavə edilir və diş çürüməsinin qarşısının alınmasına yardım edir. Lakin çox florid skeletal florosis adlanan sümük xəstəliyinə səbəb olur. Sümüklər floridin hücumuna məruz qalır və suda floridin səviyyəsi çox olduqda, həmin suyu uzun zaman içən uşağın sümüklərində çox ağır formada deformasiya başlaya bilir. Tanzaniyanın Oldonya Sambu kəndindəki içməli sudakı floridin səviyyəsi Birləşmiş Ştatlardakı içməli suyun səviyyəsindən 60 dəfə çoxdur. Bu isə həm uşaqların, həm də böyüklərin sağlamlığına təsir edir. Bel sümüyü və əl-ayağın əyilməsindən savayı, skeletal florosis xəstəliyi xroniki ağrılarla müşahidə olunur və uşaqların əqli inkişafına mane olur. Florid eləcə də uşaqların əqli fəaliyyətinə mane olur. Siz buradakı uşaqlar arasında bu uşaqda olduğu kimi böyük başlar görə bilərsiniz. Bu normal deyil və əqli problemlərə səbəb olur. Bat Universitetinin alimləri yeni molekul aşkar edib. Həmin molekulu suya əlavə edir və suyun rəngi bir neçə dəqiqə ərzində dəyişib mavi olursa, bu, həmin suda floridin səviyyəsinin həddən artıq çox olması deməkdir. Bunun üçün nə laboratoriya gərəkdir, nə də xüsusi cihaz. Bunun üçün nə yüksək səviyyəli mütəxəssis və ya elektriklə işləyən cihaz lazımdır. Əslində, bunun üçün təhsili olmaq da gərək deyil. Vəziyyəti çox ağır olan 6 yaşlı Kurinagaya gəzməyinə yardım edəcək müvəqqəti əsa ilə gəzir və onun cərrahiyyə əməliyyatına ehtiyacı var. Bat Universitetinin alimləri bu yeni molekulun gələcək nəsillərə əlilliyə səbəb ola biləcək xəstəliklərin qarşısını alacağına ümid edir.